Şəmkir polisi silahlı şəxslərə qarşı əməliyyat keçirib. Keçirilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində bir ədəd tapanca Plemoyot, bir ədəd Makarov tapancası, 7 ədəd müvafiq sənədləri olmayan müxtəlif markalı və kalibrləli ov tüfəngi və həmin silahlara aid patron aşkar edilərək götürülüb. Polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat-axtarış tədbiri nəticəsində rayon sakini, əvvəllər məhkum olunmuş Əkbər Sadıqovdan bir ədəd istifadəyə yararlı PPS modelli Sudayev konstruksiyalı tapanca Plemoyot, bir ədəd onun Kompleks sistemə hesab edilən sandıqca və 150 ədəd 7.62 mm-lik atəşə yararlı patron aşkar edilərək götürülüb. Avtomatı tapdım, çayın qranından gətirdim, qoydum evə 4 il bundan əvvəl. Xorişə məhəlləçiləri tutanda məni avtomat deyimizdə idi. Davam etdirilən tədbirlər nəticəsində rayonun dəllərcəyərkən sakini Elşad Əliyevdən də odlu silah aşkar edilib. Belə ki, daxil olmuş məlumat əsasında keçirilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində sonuncu onun yaşadığı fərdi yaşayış evinə baxış keçirilib və oradan bir ədəd istifadəyə yararlı Makarov konstruksiyalı tapança, həmin tapançaya aid bir adətləraq və 23 ədəd patron aşkar edilərək götürülüb. Bundan başqa əməliyyat-axtarış tədbirlərinin nəticəsində daha bir neçə müvafiq sənəd olmayan istifadəyə yararlı odlu silah polis əməkdaşları tərəfindən aşkarlanıb. Şəncər rayon polis şöbəsinin və onun ərazisə üzrə tabeli qurumları olan Kür və Zəryan polis bölməsində əməkdaşlarının keçirdikləri silsilə əməliyyat-axtarış tədbirlərinin nəticəsində ümumilikdə 10 nəfər rayon sakinindən müvafiq sənədləri olmayan Müxtəlif çapda və markada olan 10 ədəd ov tüfəngi aşır edərək götürülüb. Götürülən silahların hər hansı cinayətdə istifadə edilib-edilməməsini müəyyən etmək üçün müvafiq ekspertiziyə göndərilib. Faqlarla bağlı rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar davam etdirilir.